Səhifəmin müxalifət tərəfindən böyüdücü vasitə ilə izləndiyini də bilirdim. Bugün sosial şəbəkədə mənimlə bağlı birləşdirilmiş iki şəkil yayılıb. Müxalifət mənimlə görüşən insanı güya seçki qutusu başında yaxalayıb. Birincisi, bunlar fərqli insanlardır. Kim istəsə böyüdüb baxa bilər. İkincisi, seçki qutusu başında şəkli çəkilən insanı mənə nə aidiyyatı olduğunu müxalifət izah edə bilmir. Bunu Mingəçevirdən 5-ci dəfə seçkilərin qalibi Aydın Mirzəzadə deyib. Üçüncüsü, bütün seçki təbliğatı boyu bütün görüşlərimin fotoxronikasını ardıcılıqla səhifəmdə yerləşdirmişəm. Səhifəmin müxalifət tərəfindən böyüdücü vasitə ilə izləndiyini də bilirdim. Hər hansı qüsur tapılsaydı, çoxdan haray salmışdılar. Ayıbdır, cənablar, ayıbdır. Saxtakarlığa son qoyun. İstənilən yalanın mütləq üstü açılır. Bu şəkil məsələsi kimi, deyə o əlavə edib. Bu ölkələrin xəstəlik baş verən ərazilərindən quş və quşçuluq məhsullarının idxalına məhdudiyyət qoyulub. Unikoloq xəbər verir ki, bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli Yeni Azərbaycan Partiyasında keçirdiyi brifinqdə deyib. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu risklə bağlı əhaliyə birgə müraciət edərək vətəndaşları epizodik vəziyyətlə bağlı diqqətli olmağa çağırıb. Ədliyyə Nazirliyi Binəqədi rayon bələdiyyəsini məhkəməyə verib. Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş mərkəzi Binəqədi rayon bələdiyyəsini məhkəməyə verib. Unikoloq xəbər verir ki, Bakı İnzibati Məhkəməsinə müraciət edən Nazirlik torpaq mübahisəsi üzrə tələb irəli sürülüb. İş hakim Aygün Abdullayevanın sədrliyi ilə araşdırılır. Sosial şəbəkələr və bəzi internet saytlarda yayılmış anonim video materialda adı çəkilən şəxslərin ifadələri alınır. Tovuz rayonunda azyaşlının qəsdən öldürülməsi faktı üzrə yayılan anonim informasiyalar istintaq əməliyyat qrupuna təqdim olunub və tam hər tərəfdə araşdırılır. Bunu Modern Naza Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov bildirib. Onun sözlərinə görə, hazırda cinayət işi üzrə zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir. Nərminin atası Şərif Quliyev saytımıza Altay Ələkbərovun kənddə olduğunu deyib. Altay istintaqa cəlb olunmayıb. İstintaqa cəlb olunan olunub. Altay niyə istintaqa cəlb olunmalıdır? Baş prokurorluq deyir, günahkar ilkindir. Ona görə onu saxlayıblar. O videodan sonra Altay ilə üz-üzə gəlməmişik. Mən dövlətimə güvənirəm. Siz nə bilirsiniz, mən də onu bilirəm. Qeyd edək ki, sosial şəbəkələrdə ötən il Tovuz rayonunda itkin düşmüş 10 yaşlı Nərmin Şərif qızı Quliyevanın qətli ilə bağlı səs yazısı yayılıb. Naməlum şəxs Nərminin qatilinin ilkin Süleymanov olmadığını iddia edir. O bildirir ki, qətli törədən kənd sakini Altay Ələkbərovdur. Əhalinin 75%-nin yüksək sürətli internetə çıxışı var. Bu sözləri Bakıda keçirilən rəqəmsal iqtisadiyyat, müasir çağırışlar və real imkanlar mövzusunda beynəlxalq konfransda çıxış edən Azərbaycanın Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlzadə deyib. Nazir müavini onu da qeyd edib ki, bugün Azərbaycanın 97,1%-i 3G və 4G internet şəbəkəsinin əhalə dairəsində daxildir. Əhalinin 80%-i internetə, 75%-nin isə yüksək sürətli internetə çıxışı var. Evli kişidən uşaq dünyaya gətirən Səlihətin bibiləri onu əxlaqsızlığa sövq edir. Tənha ananın sözlərinə görə, bibiləri və əmisi onları yaşadıqları ata evindən çıxarmaq istəyir. Qohumlar ata yurdunda atası bilinməyən uşağın yaşamasına etiraz edirlər. Bibilərim mənə deyir ki, qanunsuz uşaq doğmusan. 5 bibim, 1 əmim məni kənddən qovub. Torpağımızı, evimizi əlimizdən almaq istəyirlər. Bibilərim deyir ki, pis yola get, pul qazan. Özünə varlı kişi tap. Öz bibilərim mənə bunu deyirsə, erişən kimlər nə deyəcək? 3 il əvvəl Balakən rayon Kortala kəndindən Bakıya oxumağa gələn Səlihət 2017-ci ildə Lənkəranın Kərcalan kəndindən olan İsmailov Erşən Novruzoğlu ilə tanış olub. 2018-ci ildə ondan bir uşaq dünyaya gətirib. Erşən tələbə qıza subay olduğunu bildirərək onunla münasibət qurub. Bir il başıda kirayə tutduqları evdə bərabər yaşayıblar. 2018-ci ildə isə uşaq doğulub. Evli kişi tələbə qızın hamilə olduğunu öyrəndikdən sonra aradan çıxıb. Hazırda Erşənin 35, bir uşaqla ortaqlıqda qalan qadının 22 yaşı var. Atası axtarılan uşağın isə 2 yaşı var. Bizim torpağımızı əlimizdən almaq istəyirlərsən, uşaq olmasan qeyri-qanunsuz. Uşağın qeyri-qanun, uşağın torpağa nə aidiyyatı var ki? Mənim biblərim
mənə deyirdilər ki, bayaq efirdə dedin ki, mənə deyirdilər ki, belə üz istəyirəm. Bir gün pis yolculuqdan özünüzə pul qazanın, varı kişi tapın deyirdilər. Öz biblərim mənə bunu deyirsə, eşən kimlər əlbəttə ki, məni belə edəcəyi atasız görüm. Gəl, biblər... gəlin, gedəyim. 9 fevral tarixində Azərbaycanda keçirilən parlament seçkiləri üzrə bəzi dairələrin nəticələri Mərkəzi Seçki Komissiyası tərəfindən ləğv edilib. Unikoloq xəbər verir ki, Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun sədrliyi ilə bu gün keçirilən iclasda fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 35 saylı Xətai seçki dairəsindən Rauf Arifoğlunun, 74 saylı Lənkəran seçki dairəsindən Hadı Rəzəbinin, 33 saylı Xətai seçki dairəsindən Hüseyin Bala Mirələmovun və 60 saylı Salyan Hisara seçki dairəsindən Fəzail Ağamalıoğlunun nəticələri ləğv edilib.